Salam əziz Gəzək Görək Yeyək səhifəsinin sevimli izləyiciləri. Bugün sizə Əhmədli metrosunda çox qəşəng, çox maraqlı, romantik bir yerlə tanış eləmək istəyirəm. Raf kafe. Ürəyimiz istədiyi rahat, yağış imkan vermir. Kofe içmək istədiniz, istirahət eləmək istədiniz, buyurub buraya yaxınlaşa bilərsiniz. Tam ünvanı aşağıda, videonun aşağısında qeyd edəcəm. İndi gedək görək içəridə nələr var. Buyurun. Əziz izləyicilər, girişdə sizi çox romantik, çox gözəl çiçəklər qarşılayır və divarda çox maraqlı şəkillər var. İçəri həqiqətən də çox gözəl, ruhu sakitləşdirir. Çünki çox gözəl melodiya var. Ən əsası, baxın bir qısa tanış eləyim sizi ətrafına. Girişdə belə gözəl bir dənə qız var. Mənim də pozum var bundan belə. Baxın, insan ruhuna həqiqətən də enerjisini açır. İstirahət verir və ən maraqlısı nədir? Bu kafe shopun bir özəlliyi var. Hər stolun üstündə maraqlı, fərqli bir kitab var. İstədiyiniz yerdən, sizdən əvvəlki müştərinin buraxdığı yerdən siz davam edə bilərsiniz. Ən əsası odur. Onunla da bir bağ qurarsınız aranızda. Rahat kofenizi içib, kofe içə-içədə kitab oxuyub istirahət edə bilərsiniz. Və qiymətlər də çox uyğundur. Əsas olaraq sizə mən menünü də göstərəcəm. Burada yaxından çəkək, menülərə də baxın. Qiymətlər də çox uyğun. Super, ləzzəti əla. Çünki mən əvvəl də yoxlamışdım. Ondan sonra mən yoxlamamış heç nəyi çəkmirəm əziz izləyicilər. Tək reklam xətrinə yox. Birinci özüm dadıram və ya istifadə edirəm məhsulları. Ondan sonra mən özüm dadım, içdim, baxdım. Həqiqətən də gözəldir. Sizə də göstərmək istədim. Baxın, divarda belə kitablar da var. Yəni istədiyiniz kitabları oradan götürüb kofe ilə bərabər içib, kitabları da oxuyub istirahət edə bilərsiniz. Və gördüyünüz kimi monitor da var əziz izləyicilər. Futbol olanda futbol həyəcanını da burada yaşaya bilərsiniz tam. Ləzzətli şirniyyatlar əziz izləyicilər. Ən əsası odur ki, evdə hazırlanır. Hamısının keyfiyyətinə tam əmin ola bilərsiniz. Baxın, mini şəkərlərimiz də var. Sizin kafe shop'ı başqa kafe shop'lardan fərqli eləyən nədir? Müştəri nə üçün siz imенно Raf kafeni seçməlidir? Bizə izah edə bilərsiniz qısa cümlələrlə? Fərqimiz, keyfiyyətimiz və təlimimiz. Əziz müştərilər, bir şey də sizə deyim ki, əziz izləyicilər, Raf kafeni seçsəz, mütləq tək burada kafe içmək yox, kitab oxumaq yox. Əgər barista da olmaq istəyirsinizsə, mütləq bura yaxınlaşın. Çünki çox qəşəng təlimlər. Mənim də balaca təlimim var, onu da sizlə paylaşacağım. Mən də öyrəndim espresso vurmağı. Əziz izləyicilər, futbol həyəcanını canlı yaşamaq istəyirsinizsə, Qarabağ Futbol Klubunun oyunlarını canlı izləmək istəyirsinizsə, mütləq Raf kafeyə müraciət edin. Bu gördüyünüz monitordan canlı futbol həyəcanını da yaşaya bilərsiniz. Bizdə xidmətlər sərhədsizdir. Bəli, əziz izləyicilər, bugünlük də bir videonun sonuna gəldik. Gördüyünüz kimi Raf kafedə kofelərimizi içdik, ləzzətlərinə baxdıq, əmin olduq və kitabımızı oxuduq. Bizdən əvvəlki müştərinin qoyduğu yerdən bizə davam edirik. Bir balaca da olsa bir şeylər paylaşırıq. Həyat paylaşdıqca gözəldir. Ən əsası sevdikcə gözəldir. Sevin, paylaşın. Hər zaman gözəl qalın, xoşbəxt qalın, gülümsün. Bizim videolarımızı da sevirsinizsə aşağıda kommentlərimizi gözləyirik, like'larınızı gözləyirik. Hələlik. Siz izləyicilər, mən sağollaşmışdım, amma içəridə müştərilərdən çox gözəl geri dönüşüm aldım. Üzünü göstərməyəcəyik, amma ki səsini sizlə paylaşmaq istəyirəm. Buyurun. Hər birinizi salamlayıram. Fəsillərin ən gözəli payız fəslidir. Mənim şəxsi fikrimdir. Deyir, ömrüm payız fəsli sıxdı əlimi ya da payızda ağaclar saralıb solur deyirlər. Doğrudan da məhəbbət fəslidir, sevgi fəslidir, düşüncələr fəslidir. Hər birinizə yüksək yaşamaq eşqi, həyat eşqi arzulayıram. Xoş arzu kimi qəm dağıdır, qəlbə dayaqdır. Bir dəstə bəyaz qönçədir üzlərdə təbəssüm. İnsan var ikən onda bu neymət qalacaqdır. Əks etdirəcək qəlbləri gözlərdə təbəssüm. Deyirəm dünya qoy təbəssümlə boyansın. Hər kim ki gülüşün qədrini bilmirsə utansın. Öpdükcə yanağın qızarıb köz kimi yansın. Pərvanədir, çırpınsın o gözlərdə təbəssüm.
yüksək əhval-ruhiyyə almaq istəyirsinizsə, bu məkana mütləq buyurun. Buranın çox ətirli, ləziz təamlarından istifadə edin, kofelərlə için. Bu sizə çox müsbət təsir göstərəcək. Əgər kiminsə təzyiqi varsa, mütləq təzyiqi gedəcək. Şəkər xəstəliyi olanlar varsa, bu profilaktik müalicəvi kofelərdən gəlib içə bilərlər. Çünki aura yüksək səviyyədədir. İçəri girəndə hər kəs öz istədiyini burada tapa bilir. İnsanı yaşadan sevgidir və burada insana xoş münasibət bəsləyən, gözəl təbəssüm göstərən kollektiv var. Lütfən hər kəs buyurun, mən sizin hər birinizi bura dəvət edirəm. Sağ olun diqqətinizə görə. Çox sağ olun. Biz təşəkkür edirik sizə gözəl sözləriniz üçün, şeirimiz üçün də çox sağ olun. Əziz izləyicilər, bəli, dünyanı sevgi qurtaracaq. Onun üçün də sevgi ilə qalın. Hələlik.